Gəncədə universitetin həyətiyanı ərazisində əl qumbarası aşkar olunub. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyinə Gəncə şəhəri Kəpəz rayonu Şah İsmail Xətai prospektində partlamamış hərbi sursatın tapılması barədə məlumatlar daxil olub. Agentliyin mütəxəssisləri və Daxili İşlər Nazirliyinin Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis şöbəsinin əməkdaşları tərəfindən Azərbaycan Texnologiya Universitetinin həyətiyanı ərazisinə baxış keçirilib. Aparılan təcili, təxirə salınmaz operativ əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd DM41 əl qumbarası aşkar olunub və daşınması təhlükəli olduğuna görə təhlükəsizlik tədbirləri görülməklə elə yerində zərərsizləşdirilib. Sumqayıt Texnologiyalar Parkının ərazisinə də baxış keçirilib. Agentliyin mütəxəssisləri tərəfindən 7 ədəd top mərmisi aşkar olunub. 3 ədəd mərminin daşınması mümkün olduğuna görə zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. 4 ədəd mərminin daşınması təhlükəli olduğu üçün növbəti iş günündə yerində zərərsizləşdirilməsi nəzərdə tutulur.